Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videomu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. 6 qarajlı, aşağıda əlavə yardımçı otaqları da var. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Ətrafı da tam yaşayışdır. Sağ tərəfdən də evin arxasına keçid mümkündür. Qarajla birlikdə həyətə 2 maşın rahatlıqla daxil olur. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Qonaq otağından sonra dəhlizdən solda bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə dəhlizin sonunda yerləşir. Sağ tərəfdə ikinci yataq otağı və girişdə sağda isə mətbəx yerləşir. Evin yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Mərkəzi yola yaxın məsafədədir. 1,8 sotda kupçalı 6 qaraj 3 otaqdan ibarətdir. Qiymət 75 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.